bizim yarpağımız. Hele ben birinci defa görürüm ki karar mı tayasında. Hiç bak görmemişim. Thank you.
verilən ətin misli ola bilməz. Nə gözəlik, onun xorevinin də dadı tamam başqa olur. Tamam başqa olur, çox ləzzətli olur. Thank you.
Kırbısından koymuş. İriler çok. Biz bu günleri kuzu etinden yarpak dolması pişmişik. Özde et tahtasında dövülüb bu et. Çok güzel, çok tatlı çıxıb. Çok lezzetlidir. Görmeli, yemeli. Necədir sənin için? Gəl, gör, bax, yi. Lezzetlidir.
Сегодня мы голубцы готовили. Бараниным мясом с листочком. Листочком. Очень вкусно получил. Очень вкусно. Можно попробовать. Очень вкусно. Даже кто хочет, пускай гости ко мне придет. А наша дверь все время открыта.